Və biz bu günlər gəldik Quba, Əliyeviyyə Qışlaq kənd sakini, bizim şəhidimiz Fədəliyev Samural Ayaz oğlunun ev muzeyinə gəldik və istədik ki, sizlərlə tanış edək və ev muzeyində artıq Samurala aid və ona məxsus olan bütün onun özəl əşyaları, onun rəsimləri və onun haqda artıq zəhmət olmasa monitorda onun haqda bütün məlumatlar var və yəni gəlməyənlər, bilməyənlər üçün artıq bu muzeyə gəlib tanış olsunlar və bizim igid qəhrəmanımızı eləcə elə qəlblərində yaşatsınlar. Çünki artıq bizim Samural çox Qubada özünə çox toplan bir dostu, ətrafı çox idi və elə inanın ki, mən bunu ürəklə deyirəm ki, Samuralın bütün ətrafı, bütün tanışları artıq onun qəlbində yaşatırlar və böyük dəyər verirlər. Və ev muzeyində nələr var? Zəhmət olmasa gəl, Cəmafər xanım, gəlin sizdən. Və birgə baxaq biz bu günləri həqiqətən könlümüz xoş oldu. Bilirsiniz niyə? Çünki şəhədə aid olan özəl onun bir muzeyi var. Elə bir ki, onun bir evidir və bura gələnlər hamısı gəlib Samuralla burada tanış olurlar və onun ev muzeyində daha onun haqqında məlumatları alırlar və burada bizə Samuralın evində biz yığışmışdıq və təşəkkür edirik ki, bizi də bura şəkilimizi yerləşdirdilər və mən çox minnətdaram valideynlərinə. İnanın ki, sonsuz minnətdarıq. Sağ olun, çox təşəkkürlər sizlərə və bu yaxında da Samural Sokarda işləyirdi. Bildiyinizə kimi bəziləri bilir və şəkilini zəhmət olmasa götür oradan. Onun orada güşəsi artıq qoyublar və Cəmafər xanım, uşaqlıq geyimləri var orada. Hə, fikir verirsiniz. Qənirə xanım artıq Samuralın anası artıq onun bütün uşaqlıq geyimlərini və Bakıda iştirak elədiyi oyunlarda keçirilən bütün geyimlərdir və özü idmanla məşğul olub, onu deyimsə və onun özəl geyimləri, özəl libasları və burada isə Samurala məxsus özəl əşyaları var. Oranı qurdalamaq istəmirəm və kitabları var orada. Kitabları var və ondan əlavə isə orada bütün geyimlərini və bura yerləşdiriblər hamısını. Aha, bu şəkildə heç biz görməmişdik. Bax, görürsünüz ki, bu günləri bizə burada biz bu şəkildə tanış olduq. Bu şəkili bizdə yox idi və bizim gəncimizin İgid qəhrəmanımızın şəkilləri buradadır və bilgisinlə tanış eləyim sizləri. Və şəhidlərimizə, şəhidimizi yada salmaq istəyənlər gəlsinlər və ev muzeyində artıq ona dualar oxuyaraq və tanış olsunlar və görsünlər ki, bizim İgid qəhrəmanımızın daha da yaxından belə tanısınlar. Düz deyil mi, Cəmafər xanım? Biz ilk dəfə gəldiyimizdə Cəmafər xanımdan bu yerə gəldiyimizdə və biz... Çox pis idi. Yəni, onlar heç göz yaşlarını saxlaya bilmirdilər. İndi şükür olsun Allaha ki, onlar da biraz toxtayıblar, möhkəm olublar, qürurludurlar, çox qürurludurlar, düzdür. Oğlanları üçün igid balalar çox yanırlar, amma neyin etsinlər? Yəni, bu ağrıya, acıya da artıq dözürlər. Və artıq burada Samuralın sonuncu cib kaşloku belə deyək və ona aid olan bütün əşyalar hamısı buradadır və vəsiqələri, hətta uşaqlıq ayaqqabıları buradadır. Qənirə xanım bunları saxlayıb və Ayaz bəy də ki, bura özəl olaraq istəyirlər ki, burada elə qalsın və halal olsun siz valideynlərə və sizlər çox dəyərlisiniz və mən baş əyirəm bütün şəhid valideynlərinin qarşısında və bilirsiniz niyə, Cəmafər xanım? Onlar hamısı bizə artıq doğmadılar. Bizim Qubamızın, belə deyək də, şəhid ailələrinin bizə çox doğmadılar və mən də özümə bir borc bildim ki, bugün məsələ gəlir, biz burada bizim qəhrəmanımızın ev muzeyində artıq onu bir də yad edirik və bir də onu demək istəyirəm ki, təbii ki, bizim Samuralımızla fəxr edən onun valideynləri var ki, o igid qəhrəmanları ilə fəxr edirlər. Məkanın cənnət olsun, ruhun şad olsun.